26. testə baxaq. Tell me is necessary to do. Mənə də nə vacibdir eləmək? Vacibdir eləmək. Mənə də vacibdir eləmək. Burada mübtədası çatmış uşaqlar. Ona görə what? Okay, 27. testə baxaq. I can't accept you have just offered. Sən az öncə təklif elədin. Mən qəbul eləyə bilmərəm. Mən qəbul eləyə bilmərəm. Sən nəyi ki təklif etdin? Doğru cavab B. At last, they found a house they really liked. Onlar nəhayət evi tapdılar. Ev isimdir, amma adam deyil. Onlar xoşluyurlar. Onlar xoşluyurlar, tamamlığı çatmır. Which is at boşluqdan birisini qoyacaq. Yəni burada that olsa onu da götürərdik. Boşluq olsa onu da götürərdik. 29-da delegate insandır. Burada mübtədası çatmır. Çünki faildir uşaqlar. Verb. Hər vaxt verbdir, faildir. Failin qabağında nə olacaq? Subject çatmır. Belə insanı təyin ediriksə və mübtədamız çatmırsa who is that? Cansız olsa which is that olacaqdı. 29-cu dedik, 30-cu testdə parcel cansızdır. Came, faildir, mübtədamız çatmır. Which is that? Which that? Yani doğru cevap da that olsa onu da götürecekti. The parcel which came from Rome was examined by the customs. Demek Roma'dan gelen pasılka, kutu gümrükçüler tarafından, gümrük tarafından yoklanıldı. 31'e bakaq. Artist insandır. We found very handsome. Bize güzel geldi. Artist bize güzel geldi cümlesinde tamamlık yoktu. Who, whom, that boşluq doğru cavabımız olacaqdı. O da B variantımız. B-di doğru cavab. 32-də yenə insandan söhbət edir. İnsanı təyin eləyəcəyik. Yəni insandan sonra gəlirsə onu təyin edirik. Təyin bloq cümləsi özündən öndə olan sözü izah edir. I wanted to see, mən görmək istəyirdim. Mən, who, whom, that boşluq doğru cavabımız olacaq. 33 olacaq. Yoxsa baxın, music insan deyil və mübtədamız çatmır, çünki xəbər gəlib which, that, doğru cavabımız olacaq. I liked the music that was coming through open window. Through the open window. Mən açıq pəncərədən gələn musiqini xoşladım. 34-cü testə bax. I don't like films. Burada yenə mübtədamız çatmış uşaqlar. Orada olacaq which, that-dən birisi ola bilər. Getdik, devam edək. Institute və mübtədamız çatmır. Burada which, that. Burada əlbəttə ki, çox insan yer zərfi görən kimi o dəqiqə demək istəyir where qoyaq, amma where lazım deyil burada. Where olmaz. Çünki niyə olmaz? Çünki mübtədası çatmır. Budaq cümlədə mübtədə yoxdur. Tam cümlə olsa, mübtədası və tamamlıq əksikliyi olmasa where qoya bilərik və ya in which qoya bilərik. Film studio yenə mübtədamız çatmır. Which is that? İnsan olsaydı, amma mübtədası çatmasaydı yenə who's that? 37-yə baxaq. Everything cansızdır. I knew about the accident. Mən qəza haqqında bilirdim. Tamamlığımız çatmır. I knew about the accident cümləsində. O zaman tamamlıq çatmırsa which is that? Boşluq doğru cavabımız olacaq. B variantı. I told you everything I knew about. I told you everything that I knew about the accident. Mən sənə qəza haqqında bildiyim hər şeyi dedim. 38-ci cümləyə baxaq. Everything, burada mübtədamız çatmır, happens, failed ona görə. Mübtədə çatmayanda which, that, yes, cansız isə. Okay, I wonder, failed, faildən sonraki cümləni bir sual cümləsi kimi tapırıq. Your friends were returning from, mənə maraqlıdır, sənin dostların qayıdırdılar from, dan, haradan qayıdırdılar. Haradan qayıdırdılar. I want to know. Bu da faildir uşaqlar, bilmək istəyirəm. Və faildən sonraki cümləni biz tərcümə ilə tapırıq. Eyni cümlədə yuxarıdakı ilə from, ona görə where qoyuruq. 41-ə baxaq. Brian xatırlaya bilmir, mübtədamız çatmır, what olacaq. Niyə mübtədə çatmayanda what olur burada, bayaqçılarda isə which that olur? Çünki bu faildən sonra gəlir. İsimdən sonra gəlsəydi which that deyəcəkdik. Faildən sonra gəlində kim və ya nə suallarına cavab verənlər mübtədə olabilir. Bill bizə demədi, eyni cümlədir. Bununla bu bir-birisinin eynisidirlər. What? Bill bizə demədi, nə baş vermişdi bir həftə öncə.
Ben burada kadın insandır. İsimden sonra gelirse təyin budaq cümləsi kimi olur. All neighbors respected cümləsində. All neighbors respected cümləsində tamamlıq çatmır. Bütün qonşular hörmət edir. Tamamlıq çatmır. Ona görə də insan olduğuna görə də who, whom, that boşluqdan birisini yazacaq. Samuel was the student. Samuel tələbə idi. Eynidir. Bütün müəllimlərin təriflədiyi tamamlığı çatmır. Who, whom, that boşluq. 45'e baxaq. Person insandır. You introduce it to us. Siz bizə təqdim elədiniz. Siz bizə təqdim elədiniz. Tamamlığı çatmır. Who, whom, that boşluq. Who, whom, that boşluq. 46'ya baxaq. Boy insandır. God faildir. Mübtədası çatmırsa who, that. Doğru cavabımız B bəndə olacaq. Qaydalara diqqət eləyin uşaqlar. Qaydalara diqqət eləyin. Çox vacib qaydalardır bunlar. Is the boy, is he the boy who got a prize at the contest? O oğlan yarışda priz alan oğlandır. I wonder, faildən sonra gəlirsə tərcümə ilə tapacaq. Sual cümləsi kimi. They spend most of their money on. Mənə maraqlıdır, onlar pullarını xərcləyirlər. Nəyə xərcləyirlər? 48-də baxaq. Mənə maraqlıdır, mesaj gəlibdir from dandan, kimdən gəlibdir. 49-da baxaq. Person insandır, was mübtədası çatmır. Who, that olacaqdır. The person who was listening to you attentively is our customer. Sizə diqqətlə qulaq asan şəxs bizim müştəridir. 50-ci testə baxaq. Scissors you are going to use. Sənin işlədəcəyin cümləsində tamamlıq çatmır. Scissors da cansızdır. Which is at boşluqdan birisi olacaq.